Ver. Demək olar ki, yaxşı maraqlı oyun getdi. Şəkilə düzdür, açıq-aydın olsa da əsas gün o saxtalı buraxmamışdır, əsas heyəti buraxmamışdır, cavanlara üstünlük verdi. Ona görə də ki, belə də əsas odur ki, region liqası, cəmaat gəlir, maraqlanır, kütləvliyi artır, AFA bu qərarı düzgün veribdir. Yəni, belə bizə də maraq. Bu, inandırımsa, bu Fervi, o obsi liqalardan bizə görürsən ki, burada maraqlı keçir. Baxıdan ki, getdikcə də gələcəkdə çox gözəl olacaq bu region liqası. Belə əsas odur ki, burada qələbə qazandıq, uşaqları da təbrik edirik, birinci yerdə başa vurduq bu ili. İndi gələn ilindən Allah qoysa, indi finala hazırlaşacaq. Finaldan gözləntilən edin mənim finalda biz axıra qədər gedəcəyik, ilərləmək istəyirik. Fikrimiz o. Favoritlər var olsun. Demək. Favoritlər indi Bakı komandası var, indi orada başlılar deyirlər, baxırıq şotlara da güclüdürlər, oyunlarına baxa bilməsək də rezultatlara baxırıq. Allah qoysa indi yaxşı.